Sabahınız xeyir, hörmətli tamaşaçılar, gününüzün uğurlu olacağına inanırıq. İdman kanalının bugünkü səhər proqramında bir-birindən maraqlı rubrikalar və mövzular sizə təqdim olunacaq. Odur ki, gözünüz bizdə olsun. Salam, sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. Həftənin bazar ertəsi yenə mənimlə Kseniya evinizin qonağıyıq. Ən maraqlı xəbərləri Kseniyanın qeyd elədiyi kimi eyni zamanda rubrikaları və ən maraqlı qonaqları sizə bugün təqdim eləyəcəyik. Odur ki, Kseniyanın da qeyd elədiyi kimi gözünüz bizdə olsun, kanalı dəyişməyin. Ancaq başlayacaq xəbərlərlə. Xəbərlərlə başlayaq, bəlkə futbolla. Başlayaq. Çünki ötən gün futbol üzrə Azərbaycan Premier Liqasında 12-ci tura yekun vuruldu. 3 gün əvvəl Fransadan Nantla üz-üzə gələn, lakin təəssüflər olsun ki, məğlubiyyətlə üzləşən Qarabağ bu dəfə Şamaxıda Azərbaycan Premier Liqasının 12-ci turu çərçivəsində Şayərin eyni adlı komandası ilə üz-üzə gəldi və böyük hesablı qələbə qazandı. Baxmayaraq ki, ilk hissədən, ilk start heyətindən, yəni ilk dəqiqələrdən komanda əsasən Qurban Qurbanov əvəzedici heyətə deyərdim ki, şans vermişdi və hələ bu heyət də 4-0 hesablı qələbəyə sevindi. Şamaxını elə Şamaxıda 4-0 hesablı məğlubiyyətə uğratdı. Turun son maçı, prinsipial qarşılaşması Sabah və Qəbələ komandaları arasında keçirilirdi. Sabah çempionat başlayandan olduqca yaxşı təsir bağışlayır. Rəqiblərin bir-bir məğlub eləməkdə davam edir. Qarabağı Qarabağara izləyir və bu dəfə Sabahın qurbanına Qəbələ çevrildi. Hansı ki hesabı elə Qəbələnin futbolçuları açmışdılar. Buna baxmayaraq geri dönüş eləyən Sabah futbolçuları 2-1 hesablı qələbə sayəsində yenə də 2-ci pillədəki mövqələrini qoruyub saxladılar. Turun digər oyunlarına nəzər yetirsək, qısa da olsa, onu qeyd edeyim ki, Turan Tovuz, Tovuzda Sumqayıtı turun elə ilk maçında 1-0 hesablı məğlub eləmişdi. Kəpəz Səbailə oyununda Gəncəllər 3-0 hesablı qələbə qazanmışdılar. Zirə Neftçi qarşılaşmasında isə qonaqlar Neftçi futbolçuları 3 xalı 3 qolla qazanmışdılar ki, bu nəticələrdən sonra maksimum xalla turnir cədvəlində irəliləyən, ilk pillədə lövbər salan Qarabağ, baxmayaraq ki, rəqiblərinə nisbətən bir oyun az keçirib və 11 oyuna 33 xal toplayıb ilk pillədə ki, mövqeyini möhkəmləndirib. Sabah 31 xalla, liderdən 2 xal geri qalır, ancaq liderdən 1 oyun çox keçirib. Sabah klubu 2-ci pillədə qərarlaşıb. Neftçi də 12 oyuna 25 xal toplayıb 3-cü pillədədir. Digər yerləri Zirə, Qəbələ, Turan Tovuz, Səbail, Kəpəz, Şamaxı və Sumqayıt komandalar tamamlayır ki, 12-ci turun oyunlar haqqında bu qədər. Elə, demək keçər, qardaş ölkənin, Türkiyənin Süper Liqasında elə ki, 12-ci turun oyunları davam edir. Bildiyimiz kimi, 3-cü maç günündə daha 4 görüş keçirib. Demək, Beşiktaş evdə Üməni Sporu Fənərbaxça səfərdə İstanbul Sporu 5-2 hesabı ilə məhlub edib. Deməli, 17 yaşlı futbolçulardan ibarət Avropa çempionatının seçmə mərhələsində milli komandamızla çıxış edirdi. İlk iki oyunda məğlub olan futbolçularımız bu dəfə Liechtenstein ilə yüzə gəliblər. Liechtenstein deyiləndə ağla o Liechtenstein əgər xatırlayırsınız da, əsas milli komandası ilk qələbəni məhz Azərbaycan millisi üzərində qazanmışdı. İndi Liechtenstein'in 17 yaşlıları bizim həmyaşıdlarla üz-üzə gəliblər Avropa çempionatının seçmə mərhələsində. Ancaq bizimkilər, futbolçularımız 8-0 hesablı qələbə qazanıblar. Baxmayaraq ki, ilk iki oyunda məğlub olmuşdular və yeganə qələbə ilə qrupdan çıxmaq olmur. Bunu da bilirsiniz yəqin və belə də olub, milli komandamız təəssüflər olsun ki, qrupda qalıb. Azərbaycan idmançısı Diana Dimşinka İspanyanın San Sebastian şəhərində təşkil edilən sahil avar çəkmə üzrə Avropa çempionatında 4000 metr məsafəyə yürüşdə bütün rəqiblərini geridə qoyaraq qitə çempionu olub. Deməli, Qarabağın rəqibləri haqqında danışmaq istəyirəm. Çünki ölkə çempionatında Qarabağın bu dəqiqə diqqətlər hamısı Qarabağın Avroliqadakı çıxışlarına yönəlib. Komandamız 27-si Fransadan Nantla bir qədər əvvəl qeyd elədiyim kimi təəssüflər olsun ki, üz-üzə gəldi və məğlub oldu. Qrupdakı sonuncu maçımız noyabrın 3-nə təsadüf eləyəcək. Biletlər artıq bir neçə gündür ki, satışa çıxarılıb və dünən axşam saat, yəni hətta gecə saatlarına olan məlumat o idi ki, 31.000, 32.000 biletdən yalnız 7.000-i qalıb. Demək olar ki, böyük əksəriyyəti biletlərin satılıb qutarıb ki, bunu diqqətlə izləyin, Qarabağ-Freiburg maçını stadionu izləmək istəyən azarkeşlərə də sözüm, vaxt itirməyin, tezliklə biletləri alın ki, vaxtında stadionda ola biləsiniz. Yeri gəlmişkən, Freiburg Bundesliga-nın sonuncu turunda Schalke-ni səfərdə. Schalke-nin vəziyyəti heç də yaxşı deyil Bundesliga-nın bu mövsümü üçün. Ancaq buna baxmayaraq, Schalke-ni səfərdə 2-0 hesablı
2-0 hesabı ilə məğlub edib. Bundan başqa digər rəqiblərə gəldikdə Qarabağın rəqiblərindən gedir söhbət. Deməli Nant Qarabağdan sonra bu dəfə Clermont-la üz-üzə gəlib öz meydanında və bir-bir hesablı bərabərliyə razılaşıb. Qaldı ki, qrupun sonuncusu Yunanistan Olimpiakosuna. Olimpiakos bu dəfə qələbə qazanıb və bu qələbə sayəsində ilk üçlüyüdəki mövqeyini möhkəmləndirib. Hansı ki, Olimpiakos da mövsümə heç də yaxşı başlamamışdı. Nəinki Avroliqada, eyni zamanda elə Yunanistan çempionatında da. Sən bilirsən ki, demək, futbolla bilet almaq üçün bir şəxs cəmi 3 bilet ala bilər hal-hazırda. Demək, bu, dələduzluğun qarşısını alır. Hətta. Bir şəxs cəmi 3 bilet əldə edə bilər. Elə biletlərdən söz düşmüşkən, qısa da olsa onu qeyd edeyim ki, elə Qarabağın oyunlarına biletlərlə bağlı, qrup mərhələsinin oyunları başlayandan, hətta deyərdim ki, mövsümlərdir ki, biletlə bağlı problemlər yaranırdı hər dəfə. Adamlar var idi bileti əvvəlcədən alıb, sonra stadionda oyundan 1-2 saat qabaq, onu baha qiymətə satırdılar. Artıq bildiyim qədər ilə Daxili İşlər Nazirliyi də bu məsələyə müdaxilə eləmişdi və ondan sonra artıq bunların qarşısı alındı. İndi insanlar, yəni sənə də qeyd elədiyin kimi, çox sayda bilet ala bilmirlər. Cəmi 3 bilet. Əlbəttə, oyuna baxmaq istəyən başqa azarkeşlər də var ki, bilet tapmayanda vəziyyət olur. Kritik. Bəli, ona görə də növbə bizim nəyimizindir? Təqvimimizindir. Demək, idman aləmində bugün də baş verən ən mühüm hadisələri biz öz təqvimimizdə nəzər salacaq. Gəlin birlikdə izləyək, daha sonra yenidən studiyamızda görüşən edək. Azərbaycan həndbolunun aparıcı simalarından olan Rəfiqə Şabanova 31 oktyabr 1943-cü ildə Bakıda anadan olub. Kiçik yaşlarından həndbolla məşğul olmağa başlayıb və Bakının Spartak klubuna dəvət alıb. 1976-cı ildə SSRİ yığma komandasının heyətində Monreal Yay Olimpiya oyunlarının qalibi olub. SSRİ çempionatının gümüş və bürünç mükafatçısı, SSRİ-nin əməkdar idman ustası adına layiq görülüb. Bakının avtomobilçi klubu ilə 1983-cü ildə Qitə Miqyaslı Beynəlxalq Həndbol Federasiyasının kubokunu qazanıb. Uzun illər həndbol üzrə Azərbaycan millisinə rəhbərlik edən Rəfiqə Şabanova 1-ci Avropa oyunlarının mərşəlini daşıyan ilk idmançıdır. Əməkdar məşqçi, fəxri bədən tərbiyəsi və idman işçisi Xosrov Cəfərov 1947-ci ilin bugünü Bakıda dünyaya gəlib. Aşağı yaş qruplarında ölkə birinciliklərinin qalibi olmaqla diqqət çəkən güləşçi, 1968-ci ildə böyüklər arasında orta çəkidə Azərbaycan çempionu olub və ardıcıl 6 il titulunu qoruyub. 1974-cü ildə məşqçiliyə başlayan Xosrov Cəfərov sərasər 33 il Azərbaycanın yeniyetmələrdən ibarət yığma komandasına rəhbərlik edib. 2007-ci il yanvarın 8-ində 59 yaşında vəfat edib. Məşhur şahmatçı, 4-cü dünya çempionu Aleksandr Alyoxin 1892-ci il oktyabrın 31-də Rusiyanın Moskva şəhərində doğulub. Rusiya, SSRİ və Fransa bayrağı altında yarışıb. Şahmat tacına ilk dəfə 1927-ci ildə məğlub edilməz sayılan Jose Raul Capablanca-ya qalib gəlməklə yiyələnib. Alyoxin hər tərəfli şahmatçı kimi tanınıb. Hücum xarakterli oyun tərzi, effektli, dərin düşünülmüş kombinasiyaları ilə seçilən zəka sahibi, debütlərdə çoxsaylı nəzəri yeniliklərin müəllifi olub. Yüksək endişbil texnikası ilə fərqlənib. 1946-cı il martın 24-də Portuqaliyanın Estoril şəhərindəki Park Oteldə müəmmalı şəkildə 53 yaşında dünyasını dəyişib. Aleksandr Alyoxin şahmat tacının sahibi kimi vəfat edən ilk və hələlik yeganə şahmatçıdır. Günün idman hadisələri. 1963-cü ilin bu günü Amerika Birləşmiş Ştatlarının Indianapolisdəki buz meydançasında figurlu kanki sürmə şousu zamanı qaz qurğusunun partlaması nəticəsində 70 nəfər ölüb. 400-dən çox insan müxtəlif dərəcəli xəsarət alıb. Şahidlərin sözlərinə görə, sona yaxın buz şousunun iştirakçıları dəstəyə görə təşəkkür etmək üçün izləyicilər qarşısında sıraya düzülüblər və bu zaman dəhşətli partlayış baş verib. Belə əziz tamaşaçılar, davam edirik. Bildiyimiz kimi, Luis Suarez Uruguay çempionu olub. Bu yay doğma vətəninə qayıdıb. Nasional klubu ilə müqavilə bağlayan 35 yaşlı hücumçunun komandası play-off mərhələsinin finalında Liverpool ilə qarşılaşıb. Maç 4-1 hesabla, yəni Nasional klubu qələbə qazanır və Suarezin çempionluğu ilə rəsmiləşib ki,
Liverpool deyəndə həmin o İngiltərə Liverpoolundan gedmir söhbət. Söhbət Uruguayın Liverpoolundan gedir. Çünki hal-hazırda Suarez karyerasını vətənində Uruguayda davam elətdirir. Ancaq bu qısa müddətli idi və artıq məlum oldu ki, çempionat onlarda tez bitir Uruguayda və çempionat yekunlaşan kimi Suarez'in Avropaya və yaxud da Şimali Amerika'ya yollanacağı da gündəmdədir. Karyerasını harada davam elətdirəcəyi ilə bağlı bir çox suallar var. O suallara yəqin ki, Suarez'in özü yaxınlarda aydınlıq gətirəcək. Hansı ki, Ajax, Liverpool, Barcelona, Atletico Madrid Uruguayda davam elətdirmək qərarına gəlmişdi Suarez. Bax belə, Suarez haqqında da məlumat verdi. Bir də ona əlavə edeyim ki, bu yaxınlarda, daha doğrusu bu tezəlicə, yəni Tunis milli komandasına ola bilsin ki, dünya çempionatının başlamasına elə çox vaxt qalmayıb, ola bilsin ki, Tunis millisini dünya çempionatından kənarlaşdırdılar. Buna səbəb, yəni FIFA-nın açıqladığı məlumata görə, buna səbəb həmin Tunis ölkəsində hökumətin federasiyanın işlərindən müdaxilə etməsidir. Bu yüzdən də Tunisi mundialdan uzaqlaşdırmaq istəyirlər. Bilmirəm, bu nə qədər düzgün qərardır və yaxud da yox. Bunu zaman göstərəcək. Əgər Tunisi uzaqlaşdıracaqlarsa, Tunisin yerinə kim gələcək? Bu sual da hələ açıq qalır. Ancaq gəzən şayələrə, məlumatlara görə güya İtaliya millisin Tunisin əvəzinə dünya çempionatına göndərmək istəyirlər. Əgər İtaliya dünya çempionatına gedə bilsə, o zaman Tunisin əvəzinə D qrupunda Danimarka, Avstraliya, bir də Fransa ilə birlikdə. Təsəvvür edirsiniz qrupu. Yəni, bu qrupda mübarizə aparacaq. Ancaq ən maraqlı birisi nədən ibarətdir? Əgər Tunis gedməyəcəksə, niyə İtaliya gedəcək? Yəni, ola bilməzdimi ki, Afrikadan elə hansısa bir komanda Tunisi mundialda əvəz eləyərdi? Bax, bu da başqa bir maraqlı sual. Bizim növbədə Növbəti təqvimimiz var, bəli, və biz bu təqvimimizdə məşhur futbolçu Maradona'dan danışacaq. Elə Maradona desək kifayət edir, əslində Maradona'nın doğum günü ötən günüdür, 62 yaşı tamam olacaqdı əgər yaşasaydı. İzləyək Maradona'nın ən yaxşı qollarını. Bəli, tamaşaçılar, Orxan, sən bilirsən ki, bu il Olimpiya Komitəsinin yaranmasından 30 il tamam olur. Bəli, Azərbaycan artıq bütün dünyada, Xeyniyyə, idman ölkəsi kimi tanınır. Qazandığımız uğurlar idman sahəsində, idmançılarımızın daim fəxri kürsünün müxtəlif pillələrində qərarlaşmaları, dövlət himnimizi səsləndirmələri bu dövlətin təbliğatçılığı üçün də böyük işlərdir ki, idmançıların üzərinə yük düşür. Eyni zamanda qeyd edelim ki, Kseniya da düz deyir, bu il 30 ili tamam olur Milli Olimpiya Komitəsinin yaradılmasının və bu münasibətlə, yəni 30 illi qeyd eləmək münasibətlə Cənab Prezidentin mart ayında verdiyi bir sərəncam var idi ki, artıq ölkədə, digər şəhərlərdə, rayonlarda bu istiqamətdə işlər də görülür. İdman uğurlarından da danışacaq, ancaq qonaqlarımızla. Qonaqlarımız da Murad Fərzəliyev, Olimpiya Dünyası qəzetinin baş redaktoru və Eyni zamanda Milli Olimpiya Komitəsinin əsas məsləhətçisi. Buyurun. Və Arzu Qulamov, İdman Filmləri və Proqramları Milli Televiziya Festivalının baş direktoru və prodüseri. Hoş gördük. Sabahınız xeyir olsun. Hoş gəlmişsiniz. Çox sağ olun. Buyurun, əyləşin. Necədir işləriniz? Qaydasındadır. Çox sağ olun. Hər şey qaydasında. Səhər-səhər yuxudan durmaq bir qədər çətinlik tərəf. Yox. İdmana bağlı adamlar o. Səhərinizi necə açırsınız siz, ümumiyyətlə? Necə başlayır sizin səhəriniz? Ümumiyyətlə, hər bir səhər, açılan səhər insan üçün təbii ki, maraqlı olmalıdır. Səhəri xoş əhval ruhi ilə açmalısam və mən çalışıram ki, hər səhəri xoş əhval ruhi ilə açıb, yüngül idman hərəkətləri eləyim və ondan sonra işə yollanım və görəcəyim işlərlə məşğul olum. Yəqin ki, eyni Murad müəllim kimi, yəqin hər bir Azərbaycan vətəndaşı kimi səhər tezdən doğrudan da yaxşı əhval ruhiyyənin olması vacib amildir. Biraz fikirləşirəm ki, erkən yuxudan dururam, saat 6-da haradasa belə. Amma təbii ki, səhər tezdən duran kimi, Murad müəllim kimi dediyi kimi, idman hərəkətləri, sonra deməli ev işləri, uşağı məktəbə yola salmaq, yollaş, bu işə aparmaq, sonra da təbii ki, keçirsən, özünə fikir verirsən, öz işlərinə məşğul olur. Bu çətinlik yaratmır ki, bu qədər işi bir arada görmək? Mənim üçün yox, öyrəşmişəm. Artıq vərdiş halını almışsın. Murad müəllim, gəlin Olimpiya Komitəsinin 30 illik fəaliyyəti ilə bağlı danışaq. Onu da əlavə edeyim ki, Murad müəllim həm də əməkdar jurnalistdir. İllərdir özünü bu sahəyə həsr eləyib, Olimpiya dünyası, həm qəzeti, həm jurnalı
Olimpiya 30 yıl Olimpiya faaliyet gösterir. Bak, bu Bunlar, faaliyet hakkında Murad Məlim. Bu yıl qeyd elədiyiniz kimi Olimpiya, Milli Olimpiya Komitəsinin 30 ili tamam olur. Hı. Yaxın günlərdə qeyd olunacaq. Təbii ki, bu 30 il zaman baxımından belə deyək ki, 30 rəqəmi ilə ifadə olunur. Amma bütövlükdə Milli Olimpiya Komitəsinin bu 30 ildəki fəaliyyəti əslində bir neçə 30 illiklərə bərabərdir. Mən istəyərdim ki, qısaca bəzi əsas istiqamətlər barədə tamaşaçılarımıza məlumat verim. Milli Olimpiya Komitəsi yarandığı ilk ildən, 92-ci ildən, deyək ki, ilk 97-ci ilə qədər o qədər də tanınmırdı, bu və ya digər fəaliyyəti nəzərə çarxmırdı. Və Milli Olimpiya Komitəsinə cənab İlham Əliyev 97-ci ildə Milli Olimpiya Komitəsinin prezidenti seçiləndən sonra məhz bu dövrdən sonra Azərbaycanda idmanın və Olimpiya Hərəkatının intibah dövrü başladı. Bu daha çox özünü hansı sahələrdə xarakterizə edirdi? Birinci, Milli Olimpiya Komitəsi ölkədə idmanın maddi texniki bazasını möhkəmləndirməyə başladı. Və ölkədə bilirsiniz ki, Olimpiya idman kompleksləri tikilməyə başladı, köhnə idman qurğularında yenidən qurma işləri aparıldı, müasirləşdirdi və bütövlükdə ölkənin idman bazasını, maddi texniki bazasını yaratdı. Və ən böyük Olimpiya Komitəsinin fəaliyyət istiqamətlərindən də biri bu sahədə idman və Olimpiya hərəkatı sahəsində beynəlxalq əlaqələri yenidən qurmaq idi və beynəlxalq əlaqələr sözün əsl mənasında çox yüksək səviyyədə quruldu və bu əlaqələrdən sonra Azərbaycana beynəlxalq qurumların rəhbərləri, nümayəndə heyətləri səfərlər etməyə başladılar. Azərbaycanda beynəlxalq yarışlar keçirilməyə başladı, dünya ilk olaraq dünya və Avropa çempionatları keçirilməyə başladı və bu beynəlxalq əlaqələrin nəticəsi olaraq bizim hamımızın çox fəxrlə qeyd elədiyimiz artıq Azərbaycan birinci Avropa oyunlarına ev sahibliyi elədi. Necə ki, Yunanistan yay olimpiya oyunlarının vətəni hesab olunur, birinci Avropa oyunlarının da vətəni Avropada Azərbaycan oldu. Və sonra müxtəlif səhvkili yarışlar keçirildi, İslam oyunları keçirildi, bu və ya digər beynəlxalq yarışlar keçirildi və bugün artıq beynəlxalq əlaqələrin o səviyyədə qurulub ki, beynəlxalq idman qurumlarının rəhbərləri, belə demək mümkünsə, onlar Azərbaycanda yarışlar keçirilmək üçün səy göstərirlər. Bir Azərbaycan nümunəsi yaranıb deyə bilərik. Bəli, bilirsiniz ki, o yer gəlmişən onu da qeyd edirlər ki, birinci Avropa oyunları həmin Olimpiya formatında keçirildi və ən böyük üstünlüyü ondan ibarət idi ki, Təşkilat Komitəsinin sədri Mehriman xanım Əliyevanın rəhbərliyi ilə birinci Avropa oyunları bu oyunların həm də standartını yaradı. Və bundan sonra, deyək ki, bizdən sonra keçirənlər üçün artıq bu işləri təkrar eləmək çox çətindir, yəqin ki, təkrar olunmayacaq. Və Olimpiya Komitəsinin ən üstün bu sizdə fəaliyyətindən biri həm də Azərbaycan idmançılarının Olimpiya oyunlarında iştirakını təmin eləmək idi. Bilirsiniz ki, bu sahələrin, yəni Olimpiya oyunlarının hazırlıq öncəsi dövlət başçısı tərəfindən sərəncam verilir. Bu sahədə 97-ci ildən sonra başlayaraq bu sahədə planlı şəkildə hazırlıqlar həyata keçirildi. İdmançılarımız Olimpiya oyunlarında çox böyük uğurla çıxış eləməyə başladılar. Və bir məqamda... Səhv eləmirəm, sən Murad Məlim. 53 medal qazanıblar Olimpiya oyunlarından gedib. Bütövlükdə. Amma söhbət nədən gedir ki? Əsas məsələ o idi ki, bu olimpiyaçıların, deyək ki, lisensiya qazanmalıdırlar. Lisensiya qazanmasa Olimpiya oyunlarında təbii ki, iştirak edə bilməzdilər. Amma o olimpiyaçıları o oyunları hazırlamaq üçün Milli Olimpiya Komitəsinin ümumiləkdə ölkədə idmanın və olimpiya hərəkatının inkişafı istiqamətində strateji planları var idi. Və bu planları Milli Olimpiya Komitəsi mərhələ-mərhələ, ilbəl həyata, addım-addım həyata keçirməyə başladı. Olimpiyaçılarımızı olimpiya oyunlarına yola salma və olimpiya oyunlarına sonra qarşılanma mərasimləri artıq yaxşı bilirsiniz ki, ölkəmizdə ənənə şəkilini alıb. Bu niyə görə daha çox lazımdır? Ona görə ki, artıq Azərbaycan idman dövlətidir və olimpiya oyunlarında, beynəlxalq yarışlarda uğur qazanan, medal qazanan hər bir idmançının uğuru artıq fərdilik çərçivəsindən çıxıb. Bu artıq ümumxalq qələbəsinə, ümumxalq dəyərlərinə çevrilib. Yəni, bütün bunların hamısı Milli Olimpiya Komitəsinin həm də rəhbərinin diqqət mərkəzində olub. Və Olimpiya Komitəsi
bütövlükdə mən deyərdim ki, həm də bu sahələrin təbliğatını yüksək səviyyədə qurub. Və bu 30 ildə ən böyük bəlkə də uğurlarından biri yeni idmançı və yeni gənc nəslinin yetişməsidir. İdmana bağlı gənc nəslinin yetişməsidir. Çünki gənclər millətimizin, bilirsiniz ki, həm fiziki, həm mənəvi cəhətdən sağlam geni fondudur və bu gəncləri yetişməsində idman amilində, olimpiya hərəkəti amilində Milli Olimpiya Komitəsi çox böyük səylə, çox böyük uğurla istifadə edib. Vətən müharibəsində gənclərimizin necə böyük belə deyək, uğurla döyüşdüyünü, şəhidlərimizin olduğunu, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizin olduğunu və bunların sırasında 300-dən çox şəhid olanların arasında idmançıların da olmağı onu göstərir ki, yəni idmançılarımız bütövlükdə həm də gənclərimizə nümunə oldular. Və bu nümunənin nəticəsidir ki, bugün Azərbaycanda fəxrlə deyə bilərik ki, idman və olimpiya hərəkatı kütləvi xarakter alıb, nəticədə sizin də qeyd etdiyiniz kimi Azərbaycan dünyanın idman dövlətlərindən birinə çevrilir. Murad müəllim, davam eləyəcəyik sizinlə. Arzu müəllim, istəyərdik siz də suallarınızı cavablandırasınız. Müsabiqə barədə məlumatınız var. İstəyərdik bu müsabiqə ilə bağlı film festivalı eyni zamanda. Bəli, icazə versəniz, mən biraz əvvəldən danışardım. Çünki bugün əsas mövzu Milli Olimpiya Komitəsinin 30 illiyin ərəfəsində olan yubileyin hazırlıq işləridir və bu ilə bağlı siz bizi dəvət eləmişsiniz. Bizim Milli Olimpiya Komitəsi ilə əməkdaşlığımız 2008-ci ildə başladı və biz o vaxtı Olimpiya Odisseyası layihəsi ilə Olimpiya Komitəsinin vice-prezidenti Çigiz müəllimin qəbuluna gəldik və o layihə haqqında məlumat verdik və razılıq əldə edərək artıq 2008-ci ildən etibarən ildə Olimpiya oyunlarında uğur qazanmış, birinci yerə çıxmış Olimpiya çempionlarımız haqqında sənədli filmlərin istehsalına başladıq. Və bir müddətdə bir albom şəkilində bu filmlər yarandı və Olimpiya Odisseyası adını aldı və 2000 Olimpiya Komitəsinin 25 illiyinə həsr olunmuş yubiley tədbirlərində bu albom şəkilində dünya işıq üzü gördü və sonradan biz Olimpiya çempionlarımızla bu filmləri Azərbaycanın regionlarında göstərməklə, Olimpiya çempionların canlı görüşlər təşkil eləməklə bu layihəni bütün Azərbaycana yaydıq və müəyyən bir məqamda xəbər aldıq ki, bizim Olimpiya Komitəsi ilə bizim əməkdaşlığımız nəticəsində yaranan bu filmlər toplusu Lozanna şəhərində Ümumdünya Olimpiya Muzeyində öz yerini alıbdır filmlər və bu toplum orada təqdim olunubdur. Eyni zamanda da Milli Olimpiya Komitəsinin bu təbliğat işləri gördüyünü Avropa Olimpiya Komitəsi, Beynəlxalq Olimpiya Komitəsi artıq başqa Olimpiya Komitələrindən bir nümunə kimi, örnək kimi göstərdi ki, Olimpiya Komitəsinə necə öz idmançılarına, öz çempionlarına maraq və qayğı olmalıdır. Ondan da irəli gələrək biz artıq neçə il bu fikir var idi festival keçirmək. Çünki bilirsiniz, Avropa oyunları ərəfəsində Azərbaycanda idman kino filmləri festivalı keçirilmişdi beynəlxalq. Amma bilirsiniz ki, kinoteatra insanları cəlb eləmək biraz çətindir. Ələxsus olsun ki, idman filmlərini baxmağa cəlb eləmək biraz çətindir. Buna görə biz düşündük və mən təşəkkürümü bildirirəm ki, biz media şirkətləri tərəfindən, bizim tərəfdaşlar olan şirkətlər tərəfdən çox maraqla və razılıqla qarşılandı bu ideyə ki, biz festivalı məhz televiziyada keçirdik. Və bu, doğrudan da Azərbaycanda ilk dəfədir ki, biz idman filmləri və proqramları Milli Televiziya Festivalını keçirdik. Yəni, milli deməklə biz istəyirik ki, biz daxildə görək, bizim idman sahəsində media ilə bağlı əməkdaşlıq, tərəfdaşlıq necə baş verir. Festivala gəlincə isə, festival artıq iyul ayın birindən fəaliyyətə başlamışdı. Rəsmi internet səhifəsi, Facebook, Instagram səhifələri, YouTube kanalı fəaliyyət göstərməyə başladı və mən çox sevinirəm ki, bizim bu 4 ay ərzində artıq sosial şəbəkələrdə 150 mindən çox baxıcımız var, seyirəcimiz var, izləyicimiz var. Filmləri bizə gələn, festivala göndərilən filmləri biz YouTube kanalımızda toplamışıq və orada nümayiş elətdiririk. Və ilk növbədə də mən yenə də qayıtmaq istəyirəm bizim tərəfdaşlarımıza.
bu artık Azerbaycan televizyası veya İdman televizyon İdman TV kanalındaki bizim gurur taraftarlarımıza, sizin rehberlerinize büyük teşekkürümüzü bildiririk. Aynı zamanda da CBC Sport, Space, demeli Xəzər televizyon kanalları bizim mətbuat, informasiya taraftarlarımızdır ve sizin efirinizdə də festivalla bağlı reklam çarxları, təbliğat rolikları, müxtəlif idmanla bağlı funksionerlerin fikirleri yer alıbdır. Və biz doğrudan da çok büyük teşekkürümüzü bilirik. İlk növbədə Milli Olimpiya Komitəsinin rəhbərliyinə, yəni ki, Çingiz müəllimin simasında, Çingiz müəllim Hüseyinzadə simasında Milli Olimpiya Komitəsinin rəhbərliyinə ki, bu ideyanı dəstəkləyib və həyata keçirdirik. Artıq bir neçə gün qalıb, noyabrın 4-də biz ilk festivalın ilk qaliblərini müəyyən edib biləcəyik. Ətraflı söhbət eləyəcəyik, yeri gəlmişkən Olimpiya ilə bağlı bir... var. Gəlin birlikdə izləyək, daha sonra yenidən söhbətinizə qayıdacaq. Bəli, izlədik, klipi izlədik. Təəssüflər olsun ki, bir qədər əvvəl elə siz klipi izləyərkən biz burada söhbət edirdik qonaqlarımızla. Həqiqətən, belə kliplərin sayı çox azdır. Hərdən anlamaq olmur. Niyə müğənnilər idmana müraciət eləmirlər? Misal üçün, olmaz ki, 10 klip belə çəkəndə, yəni romantik biri deyim, bir qədər... Biri də heç olmasa idmana həsr olmasa. Birini də onun idmana həsr eləmək olmaz ki. Yəni, bu ölkə axı idman ölkəsidir. Biz bir qədər əvvəldə, elə siz də, biz də hamımız qeyd elədik. Təbliğatı daha da genişləndirmək olmaz mı? Arzu müəllim, Murad müəllim, kimdən başlayaq? Buyurun, sualımıza. Mən demək istəyirəm ki, gördüyümüz klipi yəqin ki, siz nümunə gətirdiniz və dediyiniz sözlərə biz yəqin festival keçirdərək bir yaxşı bir növrə qoymalı oluruq. Çünki bizim nominasiyaların biri elə idmana həsr olunmuş, idmana və idmançılara həsr olunmuş musiqi kliplərinə nominasiyasıdır. Və inanıram ki, yəni ki, ayın 4-dən sonra təqdim olunan kliplər... Yəni, nə qədər klip təqdim olunur? Bilirsiniz, təbii ki, biz çərçivə qoymuşduq ki, son 2 il ərzində istehsal olunmuş layihələr, filmlər, proqramlar təqdim olunsun. Amma başa düşdük ki, kliplər təbii ki, bu 2 ildə o qədər də çox musiqi klipi istehsal olunmayıb. Ona görə də musiqi kliplər nominasiyasının çərçivələrini biraz genişləndirdik. Və 2018-ci ildən 2022-ci ilə qədər... Sayı demədi. Sayı, mən deyə bilərəm, hələlik 4-dür. 4. Hələlik 4-dür. Elə bax, bu... İnanıram ki, o 4 musiqi klipi artıq festival bitəndən sonra bizim kanallarla razılaşmaya görə biz onları bir kontent şəkilində bütün bizim tərəfdaş olan kanallara təqdim edəcəyik və inşallah onlar da efirlərdə yerlərini alacaq və geniş tamaşaçı auditoriyası indi də oyunlarla tanış ola bilər. Bizim YouTube səhifəmiz festival. Bəli, təbii ki, yerləşdirilib. Amma eyni zamanda artıq noyabrın, deyək ki, düşünürəm ki, ardası noyabrın ikinci 10 günlüyündən sonra artıq efirlərdə yerini alacaq. Çünki biz də onları hazırlamalıyıq. Onların belədikdə tərtibat işləri var. Ondan sonra biz kanallara təqdim edəcəyik və artıq yaxşı bir ədənəni, bir növrəni qoymuş oluruq bu işləm, bəli. Murad müəllim, sizin əlavə eləmək istədiyiniz varsa? Arzu müəllim qeyd elədi, kliplər bağlı, idmanla bağlı, deyək ki, onların bu və digər səpkidə təqdim olunması ilə bağlı. Milli Olimpiya Komitəsinin 30 illiyi ərəfəsində planda var ki, Olimpiya himni yeni formatda təqdim olunsun. Yəqin ki, bunu da siz yaxın günlərdə şahidi olacaqsınız. Mən hesab edirəm ki, Arzu müəllim, bu klipləri xüsusilə idman mövzusunda bu işlən təbii ki, peşəkarlar məşğul olmalıdırlar. Və yaxşı olar ki, deyək ki, idman kliplərini elə idman TV-nin özünün gücü ilə, əməkdaşlarının səriştəli peşəkar əməkdaşlar vasitəsi ilə hazırlansın. Bu kliplərin özü də təbliğat xarakteri daşıyır və daşımalıdır. Milli Olimpiya Komitəsi də zaman-zaman bu təbliğada xüsusi diqqət yetirib, qeyd elədiyim kimi, bu ilə təbii ki, peşəkarlar məşğul olmalıdır. Bax, festivalın keçirilməsi əslində Milli Olimpiya Komitəsinin tərəfindən bu istiqamətə verilən startdır. Və bu yaxınlarda Arzu müəllimin də yəqin məlumatı var ki, artıq yekunlaşıb. İndi klip yox, biz idman mövzusunda foto müsabiqə Milli Olimpiya Komitəsi keçirib. Bu foto müsabiqə artıq yekunlaşıb, münsif rəyyəti qərar qəbul edəyiblər
ve yakın günlerde ayın 5'inde Milli Olimpiya Komitesi'nde, ayın 10'unda ise İçeri Şehir'de sergisi geçirilecek ve galibler ilan olunacak. Yani komite de, Milli Olimpiya Komitesi de ister klip, isterse de diğer formatta idmanın ve olimpiya hareketinin təbliğine xüsusi dikkat yetirir. Yeri gelmişken Murad Məlim, belki bilmiyorum, biraz gelişmiş sualdır yoksa yok. İstedim Olimpiya dünyası hakkında danışaq. Həm qazet, həm jurnal illerdir bu haqda məlumat verdik. İstedim siz daha etraflı bu qazeti, jurnalı koruyup saxlamaq bu iller ərzində çətin olmadı ki? Mən qeyd elədim ki, Olimpiya Komitəsi 30 illik fəaliyyəti əslində bir neçə 30 illiyə bərabərdir. Bir faktı da qeyd edeyim ki, vaxtilə qazetimizə müsahibə veren Beynəlxalq İdman Qurumlarının birinin prezidenti Bakıda olarkən Olimpiya Dünyası qəzetinə müsahibə vermişdi və o müsahibədə qeyd etmişdi ki, İngiltərənin son 25 ildə İdman ve Olimpiya Hərəkatı sayesinde keçdiği yolu Azərbaycan Milli Olimpiya Komitəsi Azərbaycan 10 ilə keçir. Yəni, Milli Olimpiya Komitəsi ölkədə idmanın ve Olimpiya Hərəkatının inkişafı ilə yanaşıb, bu sahələrin təbliğatına da həmişə xüsusi diqqət ve qayğı ilə yanaşıb. Bu inkişaf həm də təbliğatla paralel aparılır. Çünkü her bir işin təbliğatı olmadan, tabii ki o neticelerin təbliğatı olmadan uğurlar da bəzən elde etmek çətin olur. Bu məqsədlə Milli Olimpiya Komitəsi 1998-ci ildə özünün Olimpiya 2001-ci ildə isə Olimpiya Dünyası qəzetini təsis etdi. Ve artık 20 ildir, Olimpiya 21 ildir Olimpiya Dünyası qəzeti nəşr olunur. İndi hazırda Milli Olimpiya Komitəsinin saytı fəaliyyət göstərir. Çox operativ saytdır. Ve ümumiyyətlə bu təbliğat işinə Olimpiya Komitəsinin demək olar ki, bütün əməkdaşları cəlb olunurlar. Çünki bu bizim həm doğma işimizdir, həm də idmanın və Olimpiya Hərəkatının təbliği çox incə məsələdir. Çünki burada həm kütləviyi təmin eləmək lazım gəlir. Həm də o təbliğatı düzgün istiqamətdə aparmaq lazımdır ki, yeni yetmələr, gənclərimiz idmanda fəal iştirak eləsinlər. Ona görə də Olimpiya Dünyası qəzeti 20 ildir oxucuların görüşünə gəlir. Həftədə bir dəfə nəşr olunur və eyni zamanda indi hər gün onlayn gəzi şəklində də çıxır. Qəzetimiz bağlı olimpnews.az saytı fəaliyyət göstərir. Yəni bütövlükdə Milli Olimpiya Komitəsinin idman və olimpiya hərəkatı sayəsində həyata keçirdiyi tədbirlərin layiqli səviyyətə təbliğ etməyə çalışırıq. Jurnalistika çox çətin bir sahədir, bunu hamımız bilirik. Bəs sizcə idman jurnalisti olmaq nə dərəcədə çətindir? Qeyd etdiyiniz kimi, təbii ki, jurnalistika çox çətin sahədir. Jurnalistika sahəsi ilə mütləq özünü bu sahəyə, bu sənətə həs edənlər məşğul olmalıdır. Yəni mütləq idmanı sevmək lazımdır. İdman təbii ki, hər bir idman jurnalisti ilk növbədə idmanı sevməli və idmanı bilməlidir. İdmanın bütün növlərini bilməlidir. Bu yolda bütün fədakarlıqlara hazır olmalıdır. Deyək ki, jurnalistikanın digər bir sahəsi ilə məşğul olanlar hər hansı bir məqaləni müəyyən məlumatı qəzetə, deyək ki, müəyyən müddət qoya bilirlər. Amma hər hansı bir, deyək ki, futbol yarışı, futbol oyunu keçirilir. İdman jurnalisti həmin futbol oyunu haqqında şərhi yazmaq, nəticəni yazmaq üçün ən azı saat yarım orada əyləşməlidir. Yaxud beynəlxalq yarışlar keçirilirsə, o beynəlxalq yarışlar, deyək ki, Azərbaycanda 10 gün müddətinə keçirilirsə, o 10 gün səhərdən axşama qədər idman zallarında olmalıdır, idmançılar arasında olmalıdır ki, gəlib o nəticələri qeydə alıb yaza bilsin. Bu mənada idman jurnalistikası həm vaxt aparan bir sahədir. Həm də yaradıcılıq. Həm şübhəsiz böyük yaradıcılıq sahəsidir. Və eyni zamanda dediyim kimi, özünü bu sahəyə həsr eləyən fədakar insanların üst tutduğu bir sahədir idman jurnalistikası. İdman sevərlər üçün video çarxımız var. Gəlin birlikdə izləyək. Devam edirəm, əziz tamaşaçılar. Növbətimiz sualım isə ondan ibarətdir ki, Azərbaycanda idman jurnalistikasının hazırki vəziyyəti və perspektivləri necə qiymətləndirirsiniz? Murad müəllimi qane eləyir. Təbii ki, qane eləyir. Çünki bugün Azərbaycanın idman jurnalistikası sayəsində çox istedadlı və peşəkar gənclərimiz fəaliyyət göstərirlər.
bayaq qeyd elədiyim kimi, sonlar sözün əsl mənasında öz peşə funksiyalarına fədakarlıqla yanaşırlar. Bax, sizin idman kanalı müntəzəm olaraq idman haqqında məlumatlar verir. Bu məlumatları sizin kimi cavan peşəkar jurnalistlər həyata keçirirlər. Yazılı mətbuatda da idman jurnalistləri saytlarda da kifayət qədər istidadlı, peşəkar və idmanı xüsusilə onu vurğulamaq istəyərdim ki, idmanın bütün sahələrini bilən idman jurnalistləri fəaliyyət göstərirlər. Və bu idman jurnalistləri çox gözəl başa düşürlər ki, onların bugün yazdıqları hər hansı bir informasiya, hər hansı bir şər və ya təhlili yazı Azərbaycanın idman tarixinə düşəcək yazılardır. Çünki onlar bugün sözün əsl mənasında Azərbaycanın idman tarixini yaradırlar öz yazıları ilə. Bu mənada hesab edirəm ki, Azərbaycanda idman jurnalistikası kifayət qədər inkişaf edir. Pesimist olmağa elə bir əsasımız yoxdur. Arzu mənim, sizlə davam edək. Bir qədər əvvəl klipi də izlədik. Əslində, bu haqda söhbət eləmişdik, istəyirəm tamaşaçılarımız da işitsin. Digər federasiyalarda bax, bu təbliğat işlərlə bağlı aparılan, görülən işlər qənaət bəxşdimi? Yüzsüz, mən federasiyalar adından danışa bilmərəm. Ən azı siz bir mütəxəssis kimi kənardan oturub bir baxan, ən azı tamaşaçı kimi. Başa işləyirsiniz. Mən yalnız festivalımıza daxil olan işlərdən irəli gələrək deyə bilərəm ki, federasiyalar, bütün federasiyalar çox fəal iştirak edir festivalımızda. Bizim reklam çarxları və promo çarxlar nominasiyamız var. Və orada demək olar ki, hər bir federasiyaya təmsil olunubdur. Və biz çox sevindici xaldır bizim üçün ki, federasiyalar çox fəal iştirak eləməyə başlayıblar bu işdə. Və bir şey qeyd eləmək istəyirəm ki, biz elə festival Milli Olimpiya Komitəsi tərəfindən yəqin ki, Çingiz müəllim Hüseynzadə demişkən bir bəhanə olaraq məhz 30 illik ərəfəsində həyata keçirilir. Çoxdan deyirəm, bu fikir var idi və biz buna hazırlaşırdıq. Və artıq bu festival imkan verəcək, inanıram ki, əgər hər il bu davam eləsə, hər il festival işıq üzü görsə, inanıram ki, federasiyaların təbliğat işində maraq 1-5 artacaq, 1-10 artacaq. Nəinki reklam çarxları və promo çarxlar, hər hansı bu beynəlxalq yarışla bağlı, yerli yarışla bağlı, hansı bir yübile ilə bağlı, ərəfəsində istehsalın video çarxlar, reklam çarxları yox. Artıq federasiyalarda fəaliyyət göstərən tanınmış idmançılar, veteran idmançılar, federasiyanın hansı bir idman nailiyyəti olsun, ümumiyyətlə, federasiya haqqında, onun işi haqqında yəqin bir maraqlı promo çarxlar, filmlər, sənədli filmlər yaranar. Və mən çox ümid edirəm ki, müəyyən bir gün gələcək ki, bizim festivalda artıq Azərbaycanın idman bədii filmi təqdim olunacaqdır. Və biz də səbirsizliklə gözləyirik. Mən çox sevinərdim, çünki özümüz bilirsiniz ki, dünyada artıq bu bir, belə deyək ki, trenddir. Çünki çox, belə deyək ki, o melodram, drama, istədiyiniz o janrlar ki var, onlar artıq çox işlənilibdir. Və yeni bir şey yaratmaq çox çətindir. Amma görürəm ki, yeni trenddir, idmana müraciət edirlər. Çünki idmanda hər bir o məqam öz yerini tutur. İdmançının həyat dramı, yarış dramı. Üzr istəyirəm, Arzu müəllim, elə ölkə var ki, onu göstərməyə heç nəyə yoxdur. Ancaq bizim konkret əlimizdə nailiyyətlərimiz, uğurlarımız var. Əgər görülən işlər varsa, niyə rejissorlarımız buna müraciət eləmirlər? Bu sualı tap, cavab tapmaq lazım. Bugünkü verilişimizin mövzusuna qayıdaraq, Milli Olimpiya Komitəsi bu işdə çox böyük, bu təbliğatda çox böyük iş görür. Yəni, bu Olimpiya Odisseyası filmlərinin istehsalı, bu festivalın keçirilməsi məhz buna xidmət edir ki, biz bu tendensiyanı getdikcə genişləndirək. Festival artıq bir tərəfdaşlıq məkanı kimi fəaliyyət göstərəcək. Həm biznes, çünki özünüz bilirsiniz ki, hər bir yaxşı, keyfiyyətli işin arxasında gərək ideyadan savayı maraqlı investorlar, tərəfdaşlar olmalıdır ki, onlar da bu ideyadan alışaraq bu layihəyə can yandırıb dəstək olsunlar. Və hər kəs öz bəhrəsini götürsün.
Minnettarım Arzu Məlim. Murad Məlim, çox sağ olun. Səhər səhər gəldi, suallarınızı cavablandırdınız. Uğurlar sizə fəaliyyətinizdə. Çox sağ olun, sizə də uğurlar, sağ olun. Çox sağ olun. Belə əziz tamaşaçılar, saat 10-a yaxınlaşır. Bu o deməkdir ki, idman xəbərlərinin ilk buraxılışının vaxtıdır. Bizim isə verilişimizin birinci hissəsi artıq sona çatır. Amma biz ikinci hissədə yenidən görüşənə dək. Hələlik. Hələlik. Belə əziz tamaşaçılar, verilişimizin ikinci hissəsi artıq efirdədir. Bir daha sabahınız xeyir. Davam edirik xəbərlərlə. Demək, Türkiyənin Konya şəhərində yeniyetmə və gənc karateçilər arasında dünya çempionatının son günündə komandamız daha bir qızıl medal qazanıb. 18-20 yaşlı gənclər arasında Əminə Ağaquliyev 60 kg çəkidə həlledici mərhələdə rəqibinə qalib gələrək fəxri kürsünün ən yüksək pilləsinə qalxıb. Futzalla davam edək, çünki futzal üzrə Azərbaycan çempionu Araz Naxçıvan Çempionlar Liqasının təsnifat mərhələsində mübarizə aparırdı. Oyunlar Bosniya-Hersegovina'da keçirilirdi. Rəqiblər isə İsveç, Bosniya-Hersegovina və digər ölkə, xatırlasam indi deyəcəm sizə, məhz 3 ölkə, yəni komandası Araz Naxçıvanla eyni qrupda mübarizə aparırdı. Komandamız hər 3 oyunda məğlub oldu. Sonuncu oyunda isə meydan sahibi Mostara məğlub oldu 2-3 hesabı ilə. Bu isə o deməkdir ki, təsəvvür eləyin, 24 komanda əgər təsnifat mərhələsində yarışırdısa, Araz Naxçıvan 20-ci yeri tutdu. Və təbii ki, bu məğlubiyyətdən sonra komandamızın növbəti, yəni final mərhələsində yüksəlmək şansı sıfıra indi. Komandamız növbəti mövsümü gözləyəcək ki, Çempionlar Liqasında finallara vəsiqə uğrunda mübarizə aparsın. Hansı ki, biz həmişə vərdiş eləmişdik ki, illər əvvəl Araz Naxçıvan həmişə dördlər finalında, çox vaxt dördlər finalında mübarizə aparıb, yaxşı nəticələr qazanıb, ancaq son illər Araz Naxçıvanın Çempionlar Liqasında, Gitan Liqası turnirdəki zəif təsir bağışlamasının səbəbini yəqin ki, Futzal Federasiyası daha yaxşı bilir. Başqa məlumatlara gəldikdə, futbolla davam elətdirək. Futbol haqqında məlumatım İtaliya çempionatındandır. İtaliya seriyasında 12-ci tura yekun vuruldu. Turun maraqlı nəticələrlə yekunlaşan oyunlar var. Misal üçün, Milanın məqlubiyyəti bir qədər gözlənilməz oldu. Torino'ya uduzdular səfərdə 1-2 hesabı ilə. Digər oyunlara gəldikdə Napoli Sassuolo'nun 4 cavabsız qolla məqlub elədi və Kvaratskhelia növbəti qolunu vurdu. Həmin Kvaratskhelia ki, artıq baxmayaraq ki, ilk mövsümüdür İtaliyada, bundan əvvəl Rusiya Premier Ligasında mübarizə aparırdı. İtaliyada ilk mövsümü, yəni Avropada ilk mövsümü olmasına baxmayaraq, artıq Avropanın nəhəng klubları Kvaratskhelianı, Gürcüstanlı futbolçunu, Kvaratskhelianın oğlunu öz klublarına görmək istəyirlər. Yeri gəlmişkən Napoli'də artıq Kvaratskhelia yeni müqavilə təklif eləmək istəyir. Qeyd edir, deyəsən, mən bildiyim qədərlə bir illik müqavilə imzalamışdılar Napoli ilə. Biz, yəni, hərdən adam fikirləşəndə Kvaratskhelia, düzdür, Kvaratskhelia yerinə sevinirik. Niyə? Çünki Kvaratskhelia'nın atası Badir Kvaratskhelia vaxtı ilə Azərbaycan millisində, deyəsən, 2 oyunda meydana çıxıb. Ancaq Şəmkirin kəpəzi niyyətində Avrokuboklarda, eləcə də Azərbaycan çempionatında vurduğu qollar da yaxşı yadımızdadır. İstədiyimiz başqa şeydir, istədiyimiz Azərbaycanlı futbolçunudur. Artıq bu haqda danışmaqdan da adam yorulur hərdən. Ancaq istədiyimiz ondan ibarətdir ki, Azərbaycanlı futbolçuları istəyir Avropada görmək. Mahir Əmrəli də artıq çəkilib bir kənara, kölgədə qalıb Dinamo Zaqrəbin heyətində. Demək olar ki, oynamır. Baxmayaraq ki, uzun fasilədən sonra Mahir Əmrəlini çempionat oyununda həftə sonu meydana buraxdı Antetçi. 20 dəqiqə oynadı, komandası məqlub oldu. Bax belə, digər Renat Dadaşovun da komandası uduzdu. Sən danışdıqca çox əzəbləşirsən. Əsəbləşirəm nəyə görə? Çünki çox istəyirəm ki... Ona görə neyinə mə lazımdır? Gəl, maraqlı video şərxımız var, meditasiya ilə bağlı. Gəl, birlikdə izləyək, sən də baxıb ona biraz rahatlayacaqsın. İzləyək. Salam, hər vaxtınız xeyir. Mən Könül Kərimova, meditasiya təlimçisi və teta healerəm. Bugünkü meditasiyamız bədəndə ola bilər gərginliklər. Bir çox bəzən olur ki, birdən-birə ağrı baş verir bədəndə. Fokuslanma meditasiyası edəcəyik. Bu ağrını bədəndə necə sakitləşdirmək olar, fokusumuzu necə bir yerə kökləmək olar, onu öyrənəcəyik. Bəzən fikirlərimiz yayına bilir, fikirlərimizi yayındıqda nə etdiyimizi bilmirik. Ona görə də bu fikirləri də bir yerə fokuslamaq üçün fokuslanma meditasiyasına başlayaq. Mənim təlimatımla gedəcəksiniz, ona görə də rahat olun.
Özünüzə rahat biləcəyiniz bir yer seçin. Döşək ola bilər, mat ola bilər və yaxud da bir divanda əyləşə bilərsiniz. Sadəcə onurğanız dik olmalıdır. Yatmamaq şərti ilə. Gözlərinizi bağlayırsınız. Çinlərinizi boşaldırsınız, qulaqlarınızdan uzaqlaşır. Belinizi dik tutursunuz. Rahat bir nəfəs alın verin. Burundan nəfəs alın verin. Fikrinizi göbeğinizden iki parmak yukarıda nöqtəyə fokuslayın. Elinizi ora toxundura bilərsiniz. Elinizi karnınıza da koya bilərsiniz. Sadəcə nəfəs alın, verin. Bütün fikriniz göbeğinizden iki parmak yukarıda olsun. Bu esnada sadece burunla nefes alın, verin. Beyninizde başka düşünceler gelebilir. Bu çok normaldır. Düşüncelerinizin hara gittiğine bakın. Ve sadece oraya fokuslanın. Oraya fokuslandığınızda bedeninizde her hansı bir ağrı baş verebilir. Üşütmə baş verə bilər, isinmə baş verə bilər və yaxud da qaşınma. Bu çox normaldır. Yenizdən fikrinizi göbəyinizdən iki parmaq yuxarıya fokuslayın və burada qalın. Bədənizdə hər bir şeyi qəbul edin. Nə his keçirirsinizsən, qəbul edin. Sadəcə orada nə baş verir ona bax. Bu anda bədəndə nə baş verir ona bax. Qəbul et. Qəbul etdikdən sonra yenə fokuslan ora, o nöqtəyə. Orada hissetməni hiss et. İsinir yavaş yavaş ora. Sanki bir enerji topu var orada. O enerji topunu hiss et orada. Yavaş yavaş büyüt. Bütün bedende hisset. Tüm gerginlikleri orada topla. Qoy toplansın. Heyecanın toplansın orada. Qorxuların varsa qoy toplansın orada. Nəfəs alıb verdikcə oradan necə çıxdığını hiss et. Bədənini necə rahatladığını hiss et. Sanki bütün həyəcanını, qorxunu, gərginliyini bədəndə o nahiyədən çıxarırsan. Qəbul edirsən, burada qalırsan. Yenə də fikrinə, beyninə başqa düşüncələr gələ bilər. Bu çox normaldır. Buna görə nə əsəbləşmək lazım deyil, nə də andan qaçmaq. Burada qal, düşüncələrinin hara getdiyinə bax və bura dəvət et. Yenidən fokuslan o nahiyə, göbeğindən iki barmaq yuxarıya. Əlinlə dəstək al,
hiss et. Nəfəs alıb verdikdə qarnın necə işlədiyini, nəfəs verdikdə qarnındakı şişin necə azaldığını hiss et. Hazır olduğunda gözlərini aça bilərsən. Bu fokuslanma meditasiyasıdır. Bunun dəqiqəsi yoxdur. Bunu bir dəqiqədə edə bilərsən, beş dəqiqədə edə bilərsən, saatlarla da edə bilərsən. Nə zaman bədənini hazır hiss edirsənsə, o zaman dayanırsan. Nə qədər çox etsən, bədənin o qədər öyrəşəcək. Nə qədər praktika etsin hər gün, o qədər bədənin öyrəşəcək. Etdikcə və etdikcə bədəndəki fikirlərin, beynindəki düşüncələrini rahat edən şeylərin necə bədəndən azad olduğunu hiss edəcəksən. Bunu bədən üçün etmək istəyirsənsə, üzərində işləməlisən. Hər gün bunu təkrar et. Hər gün bunun üzərində çalış. Dəyişikliyi özündə görəcəksən. Təşəkkür edirəm. Belə sürətdən sonra bizə ancaq sağlaşmaq qalır. Özünüzdən müğayət olun. Sağ olun. Görüşərik inşallah. Yeni həftə təzə başlayıb, həftənin bazar ertəsidir və bu elə... Həftəvizin uğurlu olması arzusuyla sağollaşmaq istəyirəm. Çünki... Sabah biz sizinlə yenidən görüşə gəlirik, bunu da unutmayın. Sabah saat 9-da hər birinin gözü məhz bizdə olsun, İdman kanalında olsun. Biz yenidən sizin qonağınız olacaq. Görüşərik. Sağ olun.